Həvəskar fotoqrafın Ailəvi portreti adlı sənədli filmim var. Bu artıq istehsal prosesi bitmək üzrədir. Artıq bir neçə gün çəkilişimiz var, planlaşdırdığımız deyək. Daha sonra isə artıq noyabr və dekabr ayından etibarən biz bu filmin post-production mərhələsindən keçid eləyəcəyik. Post-production mərhələsi yəqin ki, Avropada olacaq. Çünki proyektdə artıq Gürcüstan və Fransa ortaq prodüserləri var və hazırda post-production'ın Fransada olunması ilə bağlı danışıqlar gedir. Fikirləşirəm ki, Köçərinin istehsal prosesi getdiyi mərhələdə onun da post-production mərhələsi başlayacaq və paralel olaraq gedəcək. Həvəskar fotoqrafın ailəvi portreti filmini mən əslində başında tək başlamışam. Çünki öz ailəmlə olduğu üçün sadəcə olaraq bir kamera götürüb gedirdim və belə bu şəkildə başlayırdım. Daha sonra isə mən onu müxtəlif proqramlara göndərdim və əslində çox uğurlu oldu və nəticədə İTFA Berta fondundan, Əl Cəzeera kanalından dəstəklər aldıq. Qatıldığım ikinci proqramdan sonra isə Gürcüstandan bir prodüser qoşuldu və hazırda isə bir də Fransadan ortaq prodüserimiz var. Bu proyektdən Berlin Film Festivalının marketinə də seçilmişdim. Bu ərəfədə yol xərclərinin qarşılanmasında kino səyyah proqramı dəstək olmuşdu. Hazırda Azərbaycandan burada maliyyə dəstəyi yoxdur. Sadəcə olaraq mənim prodüser kimi müxtəlif pitchinglərdən və yaxud da proqramlardan qazandığım deyək ki, maliyyə dəstəyi ilə bu Azərbaycanı ölkə olaraq bura əlavə eləmişəm. Biz bilirik ki, istehsal ölkəsi təbii ki, burada qoyulan maliyyə ilə ölçülür. Ona görə mən çalışıram ki, həqiqətən axıra qədər Azərbaycanı burada istehsal ölkəsi kimi saxlayım və film Azərbaycan filmi olsun. Mən bu hissələri digər ölkələrin, Gürcüstan və Fransanın buradakı qatqılarını balanslaşdırım Azərbaycandan. Ona görə də fikirləşirəm ki, gələcəkdə İttifaqın dəstəyi və yaxud da Arkanın post-production dəstəyi bunda mənə köməklik edə bilər.